Ekranla bakalım. Əvvəldə mən tarixçiyəm. Cəndən dövrə. Biraz geniş duman mıydı o idi? İndi biz Şuşanın müdafiəçiləri görüşürük. Onlar Respublikamızın müxtəlif rayonundan gəlmiş könüllü döyüşçülərdir. Firdosi bəy Qaragər döyüşlərində əməliyyatında iştirak edir. Xahiş edirəm özü təqdim edir. Mən Zakirov Firdos Babaoğlu. Mingəçevir şəhərindənəm. Özüm də Əfqanistanda xidmət eləmişəm. 2 il 6 ay. Hal-hazırda Mingəçevir uşaqlarından bir yerdə Qaragər kəndindəyik. Hal-hazırda da həmin kəndin həm komendantı, həm də ki komandiriyəm. Əslərin qaynamanı burada. Hal-hazırda Qaragərdə vəziyyət çox yaxşıdır. Əladır, döyüşçülərimiz qeyrətlə, namusla kəndimizi qoruyur. Onunla da bərabər əməliyyatlarda iştirak edirlər. Biz 102 dəfə Meşəli kəndini boşaltmışıq. Yaxşı olar ki, qeyrətdə olanlardan yürüşüb gəlsin, o kətdə oturdura bilək. Bir balaca da qabağa gedə bilək. Mən çox üzrəm, Meşəli kəndini siz erməni quldurundan azad eləmişsiniz, belə deyirsiniz? Bəli. Aha. Bəs kimlərin orada yaşanmasını siz arzu eləyərdiniz? Arzu eləyərdim ki, elə bizim bu şəhərlərdən, kətlərdən o qovulmuş, getmiş, öz başına gedib o nəfər deyərlər. Yer verirlər, bizə şərait verirlər. Yaxşı olar ki, onu televiziyada iş verməsinlər. Yaxşı olar ki, həmin adamları qaytarırsın təzən öz kətlərinə. Aydın, sağ ol. Bizim, mənim sağ tərəfimdə Bakı Şəhər Sovetinin deputatı, həm də fəal cəhbəçi Zeynəlabdin Məmmədov dayanır. Zeynəlabdini mən Bakıda olduğum günlərdən tanıyıram. Qeyrətli vətən övladı kimi, o da bu günləri Azərbaycan torpağını yağı düşmənlərdən qoruyur. Zeynal, sənin seçicilərə nə arz eləyərdin? Bakı şəhərində yaşayan seçicilərə nə arz eləyərdin? Sən bura gələndə yəqin ki, nəsə bir məsələdir. Səndən söz istəyən seçicilərim var. Hər halda mən onlara mətinliyi arz eləyərdim. Bir də ki, hər halda mən öz verdiyim sözdən qaçmamışam. Öz onlara verdiyim sözü indi də hal-hazırda burada yerinə yetirir. Aydın, sağ ol. Şöyle, kimin sözü var? Biz istəyərdik ki... Xahiş eləm, özü təqdim edeyim. Hacıbədir ayının Hündər kəndindən Mahmud Ölüldar. Mən istəyərdim ki, bizim xat cəfəsi elə olsun ki, möhkəm müdafiədə dayanaq. Hər bir vaxtı qeyrətimiz, namusumuzu çəkən oğullar bizlə bir yerdə olsun. Sağ ol. Mən sözüm var. Şimdi Allah var. Mən Əfqanistanda olmuşam. Hərbidə də burada olan uşaqlar çox. Burada olan şərait, burada olan vəziyyət, uşaqların dolaşığı heç bu dəqiqə ailələrində yoxdur. Yəni demək istəyirəm ki, güzəranımız çox gözəldir. Heç kəsin valideyni narahat olmasın ki, burada balası ac qaldı. Burada yiyən uşaqlar, gidikləri çörək, yediyi paltarları heç evlərində yiyəni olmuyor ki, burada yiyirlər onu. Bu bir. İkincisi, mən Mingəçevir cəmaatına öz minnətdarımı bildirmək istəyirəm ki, bizim icra hakimiyyəti çox sağ olsun. Gedən ailələrə pulsuz təminatı ilə məşğuldur. Üstəlik yardım da verir. Həm də ki, bizim ittifaqın sədri
Yusufov Knyazov, Əfqanistan Veteranlar İttifaqının sədri. Bəli, həmin yoldaşa böyük minnətdarımı bütün hərbiçilərimizin adından bildirmək istəyirəm. Yusufov, başqa kimin sözü var? Kirov rayonu, indiki Binəqədi rayonu Xaç Şəhkəsinin idarə heyətini izləyik. Bütün bizim idarə heyətini demək olar ki, 50-60% buradadır. Hal-hazırda bütün batalyonu biz nəzarət edirik. Gecə şəhərdə patrolları, hansı ki, şəhərin qayğısına biz qalırıq. Ancaq mən yerli cəmaatdan, o cümlədən bir xahişim var ki, xahiş edirəm, 2 aydan sonrasa vəziyyət yaxşılaşacaq. Onlar hansı üzlə bu evi, bu tər, Şuşadakı olan evləri qoyub tərk edib gedirlər. Hətta silahlarını götürüb gedirlər. Biz də oradan buraya gəlmişik ki, öz vətənimizi qoruyaq. Onlar nə üçün gedirlər? Əgər onlar da gedəcəksə, onda bir yolu elə təslim edirik, ərzəmizi yazıq ermənilərə verir, çıxaq da buraya gedir. Belə şey olmaz. Xahiş edirəm bütün cəmaat qayıtsın öz yerlərinə. Kim... Bir də onu demək istəyirdim, Şamil. Və bu imkandan istifadə edib onu demək istəyirdim ki, buranın cəmaat çox qonaqpərvərdir. Cəmaatdan hamımız razıyıq, əlbəttə ki. Çox mehriban cəmaatı var. Elə yoldan keçəndə də əl çəkmirlər ki, gəlin heç olmasa bir iskan çayınızsın. Özünüz də bunun şahidi oldunuz bayaqda dəfələrlə. Buranın cəmaatı çox yaxşıdır. Bizim cəmaatdan incidiyimiz yox. Belə çıxış ki, siz cəmaatın minnətdarınızı bildirməsiniz. Bəli, bəli, bəli. O cəmaata həmişə biz minnətdar olmalıyıq ki, biz buradayıq. Ancaq onlar doğrudan da bizi gözəllə qarşılayırlar və nə lazımsa olsa qulluğumuzda hazırdırlar. Ancaq bizim ehtiyacımız yox. Sağ ol, çox sağ ol. Mən yavlaqlarımın ismini təyirəm. Yavlaqlarımın ismini təyirəm. Mən kümlü olaraq gəlmişəm. Axır qanıma kimi görüşməyə hazıram. Vətən hamının üçün eyrətini. Vətən... Nə qədər qeyrətsiz oğlanlarımız varsa, hamısına arz edirəm ki, qeyrətə gəlib gəlsinlər Qarabağımıza. Şuşamız dar gündədir, gəlsin köməyə. İstəyərdim ki, hamının məsələn, vətər deyim, bizim kimi də döyüşən oğlanlara can sağlığı arz edirəm. Aydın, sağ ol. Bu. Tamam, eyvallah. Təqdim edə. Mənim kəsib gətirəyim, nə mi? Mən Abbas Məmməd Qubadan gəlmişəm. İstəyirəm evə atama, anama, bütün Quba cəmaatına salamı yetirəm. Həm də istəyirəm ki, mənə 90-cı ildə Qubatlı kəndində vuruşan uşaqlardan xahiş edirəm gəlsinlər bura. Mənə kim vuruşub 90-cı ildə, olay yamsı gəlsin bura. Qarşını özü təqdim edəyim. Kərimov Sadıq Hidayətov, Ağcabədi rayonu Hündar kəndi. Mənim ümumi olan Azərbaycanda qeyrətli oğlanlarımız var. Birinci onlardan qeyrətli namusu biz bu günlərim. Dakansa həyatımızın axırına qədər qoymalıyıq tərəziyə yaxşı oğlanlarımızı seçib Dağlıq Qarabağ toxulmaz bir nöqtədir. Ağır qanımıza. Onu axır qanımıza qədər Dağlıq Qarabağı heç kimə verməyəcəyik. Bütün olan erməni eksperimentlərinə qarşı da axır mübarizəmizi qədər eləyəcəyik. Mən eşitdim ki, siz bir əməliyyatdan uğurla qayıtmışsınız. Günlərim bəli, bizim əməliyyatımız olub. Onların da bir nəfərin məhvi eləmişik. Mən arz eləyərəm ki, axıra qədər də onları bu vəziyyətdə çıxardaq biz Dağlıq Qarabağda. Vabşın təmizliyə yolları. Onlar nə bilim, bizə çox ziyanlıq, çox deyərəm sağa. Alçaq hərəkətlər edibdilər. Bizim qeyrətimizi, namusumuzu taftalayıbdılar. Bizim, mən bütün Azərbaycanın bütün yerindəki olan oğlanlarından vuruşan oğlanları hal-hazırda vuruşur, yox. O dalda qalan oğlanlarımızdan, mənim xaşım budur ki, hamısı gəlsin Şuşaya, Dağlıq Qarabağda olan ermənilərin hamısını boşaldaq. Azərbaycandan tam boşaldaq, elə mi? Bəli, bəli. Sağ ol. Azərbaycandan bir dəfə də ermənə qalın. Mən Oğuz rayonu Abdurrahman Bəxtiyar Cabbarov. Mən bir dənə onu xahiş edərdim ki, bizim cəmaatdan Oğuz rayonundan. Bir dənə onu demək istəyirəm ki, biz Oğuz uşaqları hamımız buradayıq, hamımız sağ-salamatıq. Hər şeyimiz də var, hər bir şeyinə təminatımız da var bizim. Təmin edirlər bizə hər şeyinə. Özüm də burada ıskılaç işləyirəm. Ambardar yoxsa ıskılaçı? Iskılaçı. Zeynət, Çingiz boy sözündəsin, bu məllim. Azərbaycan xalqına da bu nə deyilir? Nə deyilir? Azərbaycan.